diğer vatanımız Azerbaycan futbol takımı da şurada hazır olsun lütfen. 6-9 aprel tarihleri arasında Beşiktaş klubunun Antalya düşergesinde turnirler geçirilib. RTV News 24'e istinadən xəbər verir ki, təşkil olunan turnirdə U11 və U12 yaş qrupu üzrə yarışlar baş tutub. Ümumilikdə 5 oyun təşkil olunub. Hər iki komanda 5 oyunun 5-ində də qalib olub. Qeyd edək ki, turnirdə Azərbaycan Beşiktaş futbol məktəbi çempion olub. Xatırladaq ki, yarışda U12 yaş qrupunda komanda 38 gol vurub. Qapısında isə cəmi 2 gol görüb. Digər iki komanda isə 32 gol vurub. Qapısında isə 8 gol görüb. İki dövlət, bir millət. Diğer vatanımız. Ayvalap. Azerbaycan 2012 şampiyonumuz.